Sizler hoş gördük sizleri. Bizim bugünkü mövzumuz vektorlar mövzusudur yenə də. Ancaq bu dəfə 9-un sinif güvən nəşriyyatından işləyəcək. 9-un sinif güvən nəşriyyatında vektorlar mövzu səhifə 240-dan başlayır. Səhifə 240-da 39-cu sualdan başlayır. Biz də 39-cu sualdan başlayaraq vektorlara aid olan sualları həll edəcəyik. Bu başdan deyim ki, əziz izləyicilər, kanalıma abunə olun və like eləyin. Mənə dəstək olun. Yəni kanalıma abunə olmaqla videolarımın daha da üzə çıxmasına dəstək olmağınızı sizdən xahiş edirəm. İndi başlayaq uşaqlar 39-cu sualla. Başlanğıcı A1-2 və sonu B4-6 nöqtəsində olan AB vektorunu göstərin. Bərabərdir. B-dən A-nı çıxacam. 4-dən 1 çıxanda 3, 6-dən 2 çıxanda 4. 3-4 vektoru, bu da C variantıdır. 40-cı sual, A3-5 vektoru verilir. Başlanğıc nöqtəsi, A nöqtəsi yəni. Başlanğıc nöqtəsi 2-4-dür. Son nöqtə, yəni B-nin koordinatlarını tapın. Deməli, B-dən A-nı çıxanda, X-dən 2-ni çıxanda bunun birinci koordinatı olacaq. Y-dən 4-ü çıxanda da bunun ikinci koordinatı olacaq. Buradan x bərabərdir 5, y bərabərdir 9 alırıq. Deməli 5, 9 nöqtəsi. 5, 9 da A variantındadır. Gəldik 41-ə. A, deməli 2, 6 vektorunun son nöqtəsinin koordinatları. Bu dəfə başlanan nöqtəni vermir uşaqlar. Son nöqtəni verir. Son nöqtəsinin koordinatları 7, 8 olarsa, başlanan nöqtənin koordinatlarını tapın. Gəlin tapaq. B-dən A-nı çıxaq. 7 çıxılsın x eləyəcək 2. Və 8 çıx y eləyəcək 6. Buradan x bərabərdir 5. Y bərabərdir 2 alırıq. 5, 2. Deməli A olacaq 5, 2. 41-də. Y variantı. Gəldi 42-yə. B, mənfi 3-4 vektorun uzunluğunu tapın. Modul B bərabərdir. Kök atdı. Mənfi 3-ün kvadratı 9, 4-ün kvadratı 16. Bu da oldu 25, bundan da 5 çıxır. Burada cavab olacaq Y variantı. 43. B, 6, Y. Vektorun uzunluğu 10 olarsa, yəni modul B bərabərdir 10 olarsa, Y-in müsbət qiymətini tapın. Tapaq. Modul B nə deməkdir? Kök altda 6-nın kvadratı üstəcəl Y kvadratı deməkdir. Buradan da bu bərabərdir 10. Hər təbii kvadrata 100 səssək. 6-nın kvadratı plus Y-nin kvadratı bərabərdir 100 eləyəcək. Bu tərəfi kvadrata 100 səssək kökündən kvadrat getdi. Bu tərəfdə kvadrata 100 səssək 100 oldu. İndi 6-nın kvadratı 36. 100-dən 36 çıxanda 64. Y kvadratı 64 olacaq. Y də bərabərdir 8 olacaq. 43-də cavab 8. Y variantı. 44-də. BX5 vektorun uzunluğu 13-dür. Modul B bərabərdir 13-dür. X-in mənfi qiymətini tapın. Tapaq. X kvadrat plus 5-in kvadratı bərabərdir 13. Hər tərəfi kvadrata yüksəltsək, X kvadratı plus 25 bərabərdir 169. X kvadratı bərabərdir 169 çıx 25, 144. X də bərabərdir mənfi 12. 44-də cavab mənfi 12 olacaq D variantı. Gəldiyində 45-ə vektorlarının cəmini tapın deyir 45-də. A, 3, 4, B, 5, 3 vektorlarının cəmini tapın. Gəlin tapaq. A üstə gəl B bərabərdir. 3 üstə gəl 5, 4 üstə gəl 3. Bu da 8, 7 eləyir. 45-də cavab 8, 7. C variantı olur. 46-ya baxaq indi. 46 A 8 7 B 2 3 olarsa A çıx B fərqini tapın. Gəlin tapaq. Gəlin tapaq. A çıx B fərqi, deməli 8 çıx 2 6 eləyir. 7 çıx 3 4 eləyir. 6 4. 46-da cavab 6 4 C variantı olur. 47-də deməli, A bərabərdir 5, 4, B bərabərdir 1, 3 olarsa,
A plus 2 B'ni tapın deyir. A 5 4 plus 2 vur B'nin də yerinə 1 3. Bərabərdir. 5 4 üstə gəl 2 6. O da bərabərdir 7 10. Cavab 7 10 olacaq. 7 cavab 7 10. B variantı. 48. A 5 4. B 1 3. 2 A çıxılsın B bərabərdir 2 A'nın yerinə 5 4. Çıxılsın B'nin də yerinə 1 3. 2 vur 5 10, 2 vur 4 8, çıx 1 3. 10'dan 1 çıxanda 9, 8'dan 3 çıxanda 5, 9 5. Qısaca cavab 9 5, bu da B variantı eləyir. 49. A bərabərdir 8 4. B bərabərdir 1 3. A üstə cavab 4 B bərabərdir. A 8 4, plus 4 vur B 1 3'dür. Bərabərdir 8, 4, üstəcə 4 də buna vuranda 4, 12 eləyəcək. 4, 12, bərabərdir. 8-lə 4-ü 12, 4-lə 12-ni də 16. 49-da cavab 16-dır. D variantı. İndi gələ 50-yə. 50-yə. A 2, 5, B 1, 3 olarsa... 3A çıxılsın B vektorunun uzunluğunu tapın. 3 vur 2, 5. Çıxılsın 1, 3. O da bərabərdir. 6, 15. Çıx 1, 3. Bəbət 6'dan 1 çıxanda 5. 15'dan da 3 çıxanda 12. O da bərabərdir. İndi bundan deyir uzunluğunu tapın. Uzunluğunu tapın da bərabərdə olmayacaq. Alınır olacaq. Alınır. Uzunluq deməli modulda 5, 12 deməkdir. O da bərabərdir köç altında 5'in kvadratı plus 12'in kvadratı. 25 plus 144. Buradan 169 eləyir. Bundan da 13 çıxır. 50-də cavab 13 olacaq. Bu da D variantı eləyir. Gəldi 51-ə. A mənfi 1, 2 və B 3, 1 olarsa 2A üstə gəl B vektorunun koordinatlarını tapın. 2 vur. A'nın yerinə mənfi 1, 2 üstə gəl. B'nin də yerinə 3, 1 yazasıyıq. O da bərabərdir. Mənfi 2, 4, üstə gəl 3, 1. O da bərabərdir. Mənfi 2 ilə 3-ü nə eləyəcək? 1, 4 ilə 1 eləyəcək? 5. 1, 5. 51-də cavab 1, 5 olacaq. Bu da A variantı olur. 52-yə baxaq indi. Vektorlar bərabər olsa x plus y cəmini tapın. A, mənfi 1, y. B, x, 2. Vektorlar bərabər olası x plus y cəmini tapın. Gəlin tapaq. Gəlin tapaq. Bu vektorlar bərabərdirsə uşaqlar. Deməli onların uyğun koordinatları da bərabər olmalıdır. Ona görə də birinci koordinatlar öz aralarında bərabərdir. X olacaq mənfi 1. İkinci koordinatlar da öz aralarında bərabərdir. Yəni y olacaq 2. İndi x plus y mənfi 1 üstə gəl 2-dir. Mənfi 1 üstə gəl 2 bu da eləyir 1. 52-də cavab 1. B variantı. 53. Aşağıdakı vektordan hansı? A 3 mənfi 1 vektoru ilə əks vektordur. 53. A 3 mənfi 1 vektoru ilə əks vektordur. Deyəndə əks deməli mənfi 3 1 olacaq. Yəni koordinatları ilə əks işarəli olmalıdır. Mənfi 3 1. Mənfi 3 1 vektoru hardadır? Y variantında. Gəldi 54-də. 54-də baxaq indi uşaqlar. 4, 4 vektorunun meyil bucağını tapın. 4, 4 vektorunun meyil bucağı. 4, 4. Deməli, bizim vektorumuz 4, 4 vektorudur. Bunun meyil bucağı deyəndə bu vektorun apsiz oxu müsbət istiqaməti ilə əmələ gətirdiyi bucaq, yəni alfa bucağı. Vektorun apsis oxu müsbət istiqaməti ilə əmələ gətirdiyi bucaq onun meyil bucağıdır. Vektorun koordinatları 4, 4 olduğuna görə, deməli, bu vektorun apsis oxu üzərindəki proyeksiyası da 4-dür. Ordinat oxu üzərindəki proyeksiyası da 4-dür. Onda buradan bura qədər məsafə 4-dürsə, bu tərəfdə 4 olacaq. Burada uzunluğu 4-dür. Deməli, 4, 4, bu da düz bucaqdır. Onda hipotenuz nəyə bərabər olacaq? 4 kökdə 2.
bərabər yanlı düzbucaq üçgən katetlərin biri A-dırsa, hipotenüzdə A çöşdə 2 olur da, düzdür mü? Bu da olacaq 4 çöşdə 2. İndi meyl bucağı deyəndə, gəl tapaq da, kosinus alfa bərabərdir, iti bucağı bitişik katetin hipotenüzə nisbəti 4 böl 4 çöşdə 2. 4 ilə ixtisar gedib 1 böl çöşdə 2 olur. Bunu da hər tərəfin çöşdə 2-yə vuranda, bunun çöşdə 2-yə vuranda 2, bunun da çöşdə 2-yə vuranda çöşdə 2. 2-də çöşdə 2, nə var kosinus alfa 2-də çöşdə 2 olur? 45 dərəcədə. Deməli, alfa olacaq 45. 54-də cavab 45 dərəcə C variantı olacaq. 45 dərəcə C variantı olacaq. Və gəldi indi 55-ə. Yenə də 2-2 çöşdə 3 vektorun meyil bucağını tapın deyir. 2-2 çöşdə 3 vektorunun meyil bucağını tapın. Yenə də vektorumun x-i olacaq 2, y-i olacaq 2 çöşdə 3. Meyil bucağı da budur, alfadır. Burada 2 çöşdə 3 isə bu tərəfdə 2 çöşdə 3 olacaq. Heç bu hipotenüzü tapmağa ehtiyac yoxdur da, çünki tangensindən də gedə bilərik. İti bucaq qarşısındakı katetin digər katetin nisbətinə həmin bucağın tangensi deyilir. Tangens alfa bərabərdə 2 çöşdə 3 bölü 2, bu da oldu çöşdə 3. Nə vaxt tangens alfa çöşdə 3 olur? 60 dərəcədə. Deməli, 55-də cavab olacaq 60 dərəcə B variantı. 56, 7 çöşdə 3, 7 vektorun meyil bucağını tapın. Eyni suallar, 7 vektorun meyil bucağını tapın. Tangens bərabərdir 7 bölü 7 çöşdə 3, bərabərdir 1 bölü çöşdə 3. Burada 7-lər ixtisar gedir. Nə vaxt tangens alfa 1 bölü çöşdə 3 olur? 30 dərəcədə. Deməli ki, 56-da cavab 30 dərəcə olacaq D variantı. İndi 57-yə baxaq. 0,8 vektorunun meyil bucağını tapın. 0,8 vektorunun meyil bucağı. Tangens alfa bərabərdir y bölü 2, yenə də 8 bölü 0. Nə vaxt tangensi təyin eləmək olmur? Baxın, burada məxrəcdə 8 var, 8-ə bölmə yoxdur deyə bunun cavabını tapa bilmirik. Nə vaxt tangensi təyin eləmək olmur? Deməli, 90 dərəcədə. Buradan da alırıq ki, alfa bərabərdir 90 dərəcə. 57-də cavab 90 dərəcə A variantı olacaq. İndi gəldi 58-ə. 58-də modulu 6 və meyil bucağı 30 dərəcə olan vektorun komponentlərini tapın. Meyil bucağı 30 dərəcədirsə, uşaqlar, deməli modulu 6, hər hansı bir A vektoru olsun, modulu 6-dır, meyil bucağı da 30 dərəcədir. Deyir ki, bunun komponentlərini, yəni A1, A2 koordinatlarını tapın. Gəlin tapaq. Deməli, tangens alfa bərabərdir y bölü 2, yəni A2 bölü A1. O da bərabərdir. O da bərabər deməyə, buradan alınır tangens 30, alfanın yerinə 30 qoyduq. Tangens 30 dərəcə A2 bölü A1. Buradan alınır 1 bölü çöçdə 3 bərabərdir A2 bölü A1. Buradan da alınır ki, A1 bərabərdir çöçdə 3 vur A2, çarpaz vurduq. A1 ilə A2 arasında əlaqəni tapdıq. İndi modul A nədir? Modul A da çöç altında A1 kvadratı plus A2 kvadratı deməkdir. Bu 6-ya bərabərdir. Hər tərəfi kvadrata yüksəlsə, sol tərəfdən kök gedəcək. A1 kvadrat plus A2 kvadrat qalacaq. Sağ tərəfdə də 36 olacaq. A1-in yerinə kökdə 3 A2 yazaq burada. Kökdə 3 A2-nin kvadratı plus A2 kvadratı bərabərdir 36. Kökdə 3-ün kvadratı 3 eləyir. 3 A2 kvadrat plus A2 kvadrat. 4 dənə A2 kvadrat 36. A2 kvadratı 36-nın 4-də bölünür 9. A2 də bərabərdir 3 eləyir. 58-də deməli A2 3, A1 də 3 kökdə 3. Deməli A vektorumuz olacaq A1 3 kökdə 3 və A2 3. Deməli 58-də cavab 3 kökdə 3, 3 D variantı olacaq. 59-a baxaq. Modulu 4 və meyil bucağı 45 dərəcə olan vektorun komponentlərini tapın. Yenə də modulu 4 və meyil bucağı 45 dərəcə olan vektorun komponentlərini tapın. Gəlin tapaq. Tangens alfa bərabərdir A2 bölü A1. Tangens 45 dərəcə bərabərdir A2 bölü A1. 1 bərabərdir A2 bölü A1. Buradan A2 bərabərdir A1 aldıq. Modul A nədir? Yenə də çöş altında A1 kvadrat plus A2 kvadratıdır.
Hər tərəf kvadrata yüksəldə. A1 kvadrat plus A2 kvadrat bərabərdir 16. A2 bərabər oldu ona görə A2-nin yerinə A1 yazasıyıq. A1 kvadrat plus A1 kvadratı 16. 2 dənə A1 kvadratı 16. 16-nı 2-yə böləndə 8 eləyir. A1 kvadratı 8. A1 də bərabərdir 2 kökdə 2. Onda A2 də 2 kökdə 2 olacaq və cavab olacaq. A2 2 kökdə 2. 2 kökdə 2. Deməli olacaq 2 kökdə 2, 2 kökdə 2. Bu Y variantı eləyir. 59-da cavab Y variantı. Keçdik 60-a. 60-da nə deyir? K-nın hansı qiymətində? K-nın hansı qiymətində? A, 4, 6 vektoru ilə B, K, 9 vektoru kolineyardır. Kolineyar uşaqlar eyni istiqamət, bağışlayın, paralel deməkdir, paralel. Kolineyar paralel deməkdir. Paralel nə vaxt olur? Uyğun koordinatın nisbəti bərabər olanda, yəni 4-ü K-ya böləcəm. Bərabər olacaq 6-nı 9-a böləcəm. Bunlar çarpaz vuraq. 4 dəvə 9-un 36 bərabərdir 6K. Buradan da K bərabərdir 6 alırıq. 60-da cavab 6 olacaq Y variantı. 61-də A 2 5 vektoru ilə B 6 K vektoru kolineyar olarsa K-nı tapın deyir. Gəlin tapaq. 6 böl 2 K böl 5 çarpaz bura 30 bərabərdir 2K. Buradan da K bərabərdir 15 alırıq. 61-də cavab 15 B variantıdır. 62. 62-də deməli belə bir şəkil verir. 2 1 nöqtəsi. 1 də verir 4 4 nöqtəsi. Bizdən nə soruş? AB vektorun koordinatlarını tapın. AB bərabərdir. B-dən anı çıxacağım. B-nin koordinatları nədir? X-i 4, Y-i 4. 4, 4. A-nın koordinatları nədir? X-i 1, Y-i 2. 1, 2. İndi B-dən anı çıxacağım. 4 çıx 1, 3. 4 çıx 2, 2. Deməli, AB oldu 3, 2 vektoru. 3, 2 vektoru da B variantındadır. Gəldi 63-ə. 63-də də eyni tip məsələdir. Deməli, burada verir 1, 2, burada da verir 3, 4. A-nın koordinatları və B-nin koordinatları. A olacaq 2, 1, B olacaq 4, 3. Bizə deyir ki, AB vektorun koordinatlarının cəmini tapın bu dəfə. B-dən A-nı çıxacam. 4-dən 2 çıxanda 2, 3-dən 1 çıxanda 2. İndi bunların da cəmi nə olacaq? 4 olacaq. 62-də cavab, bağışlayın, 63-də cavab 4, D variantı. Gəldi 64-də vektorun uzunluğunu tapın, buradan yazaq. A, 2, 3, 6. Vektorun uzunluğunu tapmaq artıq biz bilirik. Modul A bərabərdir köç altında 2-nin kvadratı plus 3-ün kvadratı plus 6-nın kvadratı bərabərdir 4 üstəgəl 9 üstəgəl 36. 45 ilə 4-ü də 49, bundan da köçdə 49-dan da çıxır 7. Cavab olacaq A variantı. Gəldi indi 65-ə. 65 nə deyir? A 4 mənfi 1 K. Vektorun uzunluğu köçdə 26-dır. Modul A bərabərdir 4-ün kvadratı plus 1-ün kvadratı plus K-nın kvadratı. Bərabərdir 16-dən 1-i 17-dir. 17 üstəgəl K kvadratı. O da bərabərdir kök altında 26. Hər tərəfi kvadrata yüksəltsək, 17 üstəgəl K kvadratı bərabərdir 26. 26-dan 17 çıxanda 9 eləyir. K kvadratı 9. K da bərabərdir. Müsbət mənfi 3. 65-də cavab C variantı eləyəcək. 66. Aşağıda hansı vahid vektordur? Bilirik ki, vahid vektor uzunluğu 1-ə bərabər olan vektordur. Uzunluğu 1-ə bərabər olan vektor. Məsələn, C variantına baxaq. Mənfi 0-da 6, 0-da 8. Deməli, bunun uzunluğunu tapaq gəlin. Kök altında 0-da 6-nın kvadratı plus 0-da 8-in kvadratı bərabərdir. 0 tam 100-də 36 plus 0 tam 100-də 64.
0-dan %100 o da eləyir 1. Bundan da 1 çıxır. Deməli 66-da cavab C variantı. 67 konans qiymətində A, K, mənfi 1 vektoru uzunluğu vahidə bərabərdir. Gəlin baxaq. Bunun uzunluğu deyilənə görə vahidə bərabər olmalıdır. Onda köç altında K kvadratı plus mənfi 1-in kvadratı, yəni 1, bərabər olacaq 1-ə. Buradan K kvadratı bərabərdir 0, K da bərabərdir 0 olacaq. 67-də cavab 0, C variantı. Gəldi 68-ə. A və B vektorları verilibsə, deməli A 3, 3 və B mənfi 2, 5. Vektorlar verilibsə 5A çıxılsın 3B vektorunun koordinatlarını tapın. O da bərabərdir 5A, yəni 5 vurulsun 3, 3 çıxılsın 3 vur mənfi 2, 5 bərabərdir 15, 15 deməli çıxılsın 3 mənfi 2 vuranda mənfi 6, 3, 5-ə vuranda 15. O da bərabərdir 15 çıx mənfi 6 elədi 21, 15 çıx 15 elədi 0. 68-də cavab 21, 0. B variantı olacaq. 69-a baxaq indi. 69 A 1, 2 və B mənfi 2, 3 olarsa A çıxılsın 2B'nin uzunluğunu deyil tapın. Gəlin tapaq. A çıx 2B bərabərdir. 1, 2 çıxılsın. 2 vurulsun. Mənfi 2, 3. O da bərabərdir. 1, 2 çıxılsın. 2-ni mənfi 2-yə vuranda mənfi 4. 2-ni 3-yə vuranda 6. O da bərabərdir. 1 çıx mənfi 4, 5. 2 çıx 6, mənfi 4. O da bərabərdir 5-in kvadratı plus mənfi 4-ün kvadratı. O da bərabərdir 25 plus 16. O da bərabərdir 41. Kök altında 41. 69-da cavab kök altında 41 C variant eləyir. 70-də vektorun skalar açılını tapın deyir. A, 3, 2 və B 4, 1 vektorların skalar açısını tapın. Gəlin tapaq. A vur B bərabərdir 3 vur 4. Üstə gəl 2 vur 1. 12 üstə gəl 2. Bu da 14 eləyir. 70-də cavab 14. C variantı 71-də. A 1, 5, 2. B, mənfi 2, 1, mənfi 3. Vektorların skalar açısını tapın. Gəlin tapaq. 1 vur mənfi 2. Üstə gəl 5 vur 1, üstə gəl 2 vur 3, 2 vur mənfi 3. Bərabərdir, mənfi 2 üstə gəl 5, üstə gəl mənfi 6. Mənfi 8 üstə gəl 5, bu da mənfi 3 eləyir. Mənfi 3. Sonra 72-yə baxaq indi. 72, 72-yəm bu tərəfdən eləyək. Hətta 71-dən mənfi 3 cavab nə oldu? B variantı oldu. İndi 72-yə baxaq. Modul A bərabərdir 6. Modul B bərabərdir 3. A ilə B-nin arasındakı bucaq 120 dərəcə olarsa A vur B hasilini tapın deyir. Gəlin tapaq. A, A1, A2 oldu. B də B1, B2. İndi bizə nə lazımdır? Heç buna ehtiyac yoxdur. Skalar hasili necə hesablanır uşaqlar? Modul A vur modul B vur kosinus alfanın hesablanır. Gətirib qiymətləri yerinə qoyaq. 6 vur 3 vur kosinus 120. 6 vur 3 vur kosinus 120. O da 18 vurulsun. Kosinus 120 də kosinus 90 üstə gəl. 30-dur. Bu da mənfi sinus 30 eləyir. Mənfi sinus 30 dərəcə. 18 vurulsun. Mənfi 2-də 1. Bu da mənfi 9. 72-də cavab mənfi 9 eləyəcək. Y variantı. 73. A və B. Deməli, A bərabərdir 5-də 3, 5-də 4. B bərabərdir 3, 4.
Olarsa A ile B arasındaki bucağı tapın. A ile B arasındaki bucağı çayını tapaq. Tangens. Yox. A ile B arasındaki bucağı belə hesablanacak. Kosinüs alfa bərabərdir. Yuxarıda A vurulsun B. Aşağıda modul A vur modul B. O da bərabərdir. 5'de 3 vur 3. Üstəcə 5'de 4 vur 4. Aşağıda da 5'de 3'ün kvadratı üstəcə 5'de 4'ün kvadratı vurulsun. 3'ün kvadratı üstəcə 4'ün kvadratı bərabərdir. 5'de 9 üstəcə 5'de 16. Burada 25'de 9 üstəcə 25'de 16. Vurulsun 9 üstəcə 16. Bərabərdir. Deməli, yuxarıda 5'de 25 eləyəcək. Bunun cevabı 5'dir. Deməli, 5'de 25 bərabərdir 5'e. Yazdıq. Burada da 25'de 25 olacaq. Bu da 1'dir. Bu da 96'ın 25 eləyir. 5 bölünsün. 1 vur 5. Bu da olacaq 1. 5'lər ixtisas edir. Qalır 1. Deməli, kosinüs alfa bərabərdir 1. Buradan da alfa bərabərdir 0 dərəcə alırıq. 73'de cevab 0 dərəcə A variantı. Gəldi 74'e. 74. A 2, 2, mənfi 1. B 1, 0, 6. Vektorları perpendikulyardır. A perpendikulyardır B. Vektorlar perpendikulyarsa olan skalar asili 0'dır. X'i 1'e vuranda x vur 1 üstəcə 2'ni 0'a vuranda 2 vur 0 üstəcə mənfi 1'i 6'ya vuranda mənfi 6 bərabər edəcək 0'a. 2'ni 0'a vuranda 0 eləyə bu getdi. X üstəcə mənfi 6 yəni x çıx 6 bərabərdir 0. X də bərabərdir 6. Gəldi indi 75'ə. A 2 2 B 4 Y A perpendikulyardır. B olarsa Y böl X'i tap. Gəlin tapaq. X'i 4'e vuranda 4 X. Üstə gəl. Y'i 2'ye vuranda 2 Y. Skalar asili tapdıq. A, B'ye perpendikulyardırsa uşaqlar. Olan skalar asili 0'a bərabərdir. Biz de ondan istifadə edirik. Skalar asili tapıb 0'a bərabər eləyəsik. Skalar asili nəyə bərabərdir? Uyğun koordinatla hasillər cəminə bərabərdir. İndi buradan da 4x bərabərdir mənfi 2y alınacaq. Y böl x də 4 böl mənfi 2 o da bərabərdir mənfi 2 olacaq. 75-də cevab mənfi 2 B variantı. 74-də yazmadıq. X bərabərdir 6 nə olacaq? C variantı. 77-yə baxaq indi. Yox, 76-ya baxaq. A 2 1 vektoru ilə koordinat və eyni istiqamətdə olan vektoru göstərin. A 2 1 vektoru ilə kolineyar ve eyni istiqamətli. Kolineyar ve eyni istiqamətli. Yəni bununla paralel olsun ve eyni istiqamətli olsun. Yəni bunu müsbət qiymətə vuranda alınan vektor olsun. Müsbət qiymətə vuranda. İndi baxın, A variantı 2 mənfi 1 verir. Bu heç. B variantı mənfi 2 1 verir. Bu da heç. C variantı 6 3 verir. Aha. C variantı 6 3. Baxın, bunu da müsbət 3'ə vurmuşam, bunu da müsbət 3'ə vurmuşam. Hər iki koordinatı müsbət ələdə vurmuşam. Ona görə də A ilə C vektorunda olan vektor bir-birindən eyni istiqamətdə olacaq. Həm də hər ikisində eyni ədədə vurduğuma görə bunlar kolineyar olacaq. Eyni ədədə vuranda kolineyar olur. Həm o ədəd müsbət olanda, yəni müsbət ədədə vuranda da eyni istiqamətli olur. Mənfi ədədə vuranda isə əks istiqamətli. Baxın, elə bil ki, bu A vektorudur. Bu da olsun, məsələn, C vektoru. Həmin bu C vektoru. Bunlar kolineyar və eyni istiqamətlidir. Bir də var ki, belə. Bunlar isə kolineyar və əks istiqamətlidirlər. Deməli, burada A'nın hər bir koordinatını mənfiyə vurmuşam, əks istiqamətli olub. Burada A'nın hər bir koordinatını müsbətə vurmuşam. Burada deməli, 76-a cavab C variantı olacaq. 77-yə baxaq. Vektorlar arasındakı bucağı tapın. Yenə də bayaqçı sualdan B, mənfi 1, mənfi 1, mənfi 2. Kosinus, alfa. Yuxarıda bunların skalar asili.
0'ı mənfi 1'e vuranda 0. Mənfi 1'i mənfi 1'e vuranda 1. Mənfi 1'i mənfi 2'ye vuranda 2. Aşağıda bunların modulları. 0'ın kvadratı seçelim. Mənfi 1'in kvadratı seçelim. Mənfi 1'in kvadratı. Bu oldu 2. Mənfi 1'in kvadratı. Mənfi 1'in kvadratı seçelim. Mənfi 2'nin kvadratı. 1, 1, 2, 2 ile 4, 6. 3 böl kökü de 12. Bu da 4 vurulsun 3 deməkdir. 4'dan 2 çıxır, 3 kalır kök altında. Bu 3'ü. Çöçte 3 vur, çöçte 3 kimi yazsam, buradaki 3'ü. Bu çöçte 3'ler ixtisac edir, kalır 2 çöçte 3. İndi uşaqlar, kosinüs alfa 2 de çöçte 3 oldu. Ne vaxt kosinüs alfa 2 kere çöçte 3 olur? Alfa beraberdir 30 derecede. Deməli, 77'de cevap 30 derece olacak. Bu da A variantı olur. Gəldi 78'de 3 tane sualımız kaldı. Gəldi 78'e. Modulda A plus B bərabərdir 7. Modulda A çıx B bərabərdir kök altında 97. Modulda A bərabərdir 3. Modulda B'ni tapın. Baxaq. Deməli A plus B nə olacaq? A1 plus B1. A2 plus B2. A çıx B nə olacaq? A1 minus B1. A2 minus B2. Modul A nədir? Kök altında A1 kvadrat plus A2 kvadratı. Deməli ki, A1 plus B1'in kvadratı üstəcə A2 plus B2'nin kvadratı bərabərdir 49. A1 çıx B1'in kvadratı plus A2 çıx B2'nin kvadratı bərabərdir 97. Bunları açsam, açsam. Ne alacağım? A1 kvadrat plus B1 kvadrat plus 2 A1 B1 üstəcəl A2 kvadrat üstəcəl B2 kvadrat üstəcəl 2 A2 B2 bərabər 49. İndi bunu açıb altdan yazıram. A1 kvadrat plus B1 kvadrat minus 2 A1 B1 üstəcəl A2 kvadrat üstəcəl B2 kvadrat minus 2 A2 B2 bərabər 97. Bizə lazımdır nə? B1 kvadrat plus B2 kvadratı. Ona göre de bunları tərəf-tərəf toplayacağım. Toplayanda A1 kvadrat plus A1 kvadrat. 2 dənə A1 kvadratı. A2 kvadrat plus A2 kvadrat. 2 dənə A2 kvadratı. B1 kvadrat plus B1 kvadrat. 2 B1 kvadrat. B2 kvadrat plus B2 kvadrat. 2 B2 kvadrat. Burada 2 A1 çıx 2 A1. Bunlar getdi 0'a. 2 A2 çıx 2 A2 0'a getdi. Bərabərdir. 49-97'ni də 97'ni 16 1 yadda 13 oda 1 14 146. Hər tərəfdən 2-ni mərtəzi xaricinə çıxarsam. Və hər tərəfi 2-yə bölsəm. Burada A1 kvadrat plus A2 kvadratı nədir? A1 kvadrat plus A2 kvadratı. Nədir uşaqlar? 9. Gətir burada yerinə yazsam. 9 üstə gəl. Bu da modul B kvadratıdır. Bərabərdir 73. 70-dən 9 çıxanda 64 eləyir. Modul B kvadratı 64 və modul B də 8 olacaq. Deməli modul B bərabərdir 8. 78-də cavab 8 olur. Bu da Y variantı eləyir. Gəldi 79-a. 79 A mənfi 2, 3 B mənfi 1, 1 Olarsa şəkil əsasən C vektorunun uzunluğunu tapın. Yəni modul C-ni tapın deyir. Gəlin tapaq. Gəlin tapaq. Bak görürsünüz ki A üstə gəl B bərabərdirsə, yəni bu nöqtədən belə bu istiqamətdə gedirəm, buradan bu istiqamətdə gəlirəm. Bax, A'dan B'ye gedib, B'dən də C'yə gəlmək, elə A'dan C'yə gəlmək deməkdir. Ona görə də A vektorunun B vektorunun cəmi elə C vektoru eləyir. C vektoru eləyir. A vektorunun yerinə mənfi 2, 3 yazacağım. B vektorunun yerine mənfi 1, 1 yazacağım. Toplamda mənfi 2 ile mənfi 1'in cəmi mənfi 3, 3 ile 1'in cəmi 4.
Ve bize deyir bunun uzunluğunu tapın. Çok çatdı. Mənfi 3'ün kvadratı plus 4'ün kvadratı. 9'dan 16'ını 25. Bundan da 5 çıxır. Deməli C olacaq 5. 79'da cevap 5 olacaq. C variantı. 80'da elə bir şəkil verir. Yenə də A üstə gəl B bərabərdir C olacaq. Həmin şəkil əsasən eyni şəkildir. A üstə gəl B bərabərdir C yazırıq. Burada da A üstə gəl B'nin koordinatını verir. Mənfi 2, mənfi 2. C'nin koordinatını da mənfi 8, 6 verir. A bərabərdir mənfi 8, 6. Çıxılsın mənfi 2, mənfi 2. O da bərabərdir. Mənfi 8, çıx mənfi 2. Yəni mənfi 8 üstə gəl 2. 6, çıx mənfi 2. Yəni 6 üstə gəl 2. O da bərabərdir. Mənfi 8'in 2'nin cəmi mənfi 6. 6 nədir 2'nin cəmi 8. İndi bizə nə deyir? Bunun uzunluğunu tapın deyir. Modul A bərabərdir kök altında mənfi 6'nın kvadratı plus 8'in kvadratı. 36'ını 64 eləyir 100. Bundan da çıxır 10. Deməli bu olacaq 10. Y variantı. Beləliklə uşaqlar bugün biz 9-cu sinif güvən nəşriyyatdan vektorlara aid olan bütün sualları həll elədik. Səhifə neçədən başladıq? Deməli, səhifə 240-dan 242-yə qədər, nömrə 39-dan 80-ə qədər olan bütün sualları həll elədik. Kanalıma abunə olmağı və like etməyi unutmayın. Uşaqlar, sağ olun, gələn görüşlərə də.